Mehriban və bağışlayan Allahın adıyla. Salam, hər vaxtınız xeyir, əziz izləyicilər. Bugün biraz həyatda olan sıxıntılar və problemlər haqqında danışacağıq. Bildiyimiz kimi, insanların həyatında sıxıntı, problem müxtəlif formalarda ola bilər. Birinin həyatında ailə məsələsindən bağlıdır, birinin həyatında iş həyatından bağlıdır. Birində maddi problemlər, birində məişət problemlər və s. müxtəlif formalarda ola bilər. Biz əlbəttə ki, həyatımızda baş verən bu kimi problemlərin baş verməsinin bəzi hallarda qarşısını ala bilmirik. Amma biz o demək deyil ki, bu sıxıntı və problemlərə qarşı heç bir addım atmayaq və sakit qalaq. Bəli, bugün istəyirik bundan danışaq. Sıxıntı və problemlər yarandığı zaman önəmli olan bizim öhdəmizə düşən o sıxıntılara, o problemlərə necə reaksiya verməyimizdən ibarətdir. Hadisələrin baş verməsi bizim əlimizdə olmasa da, amma onlara necə baxmağımız və onlara necə reaksiya verməyimiz, bunlar bizim o sıxıntıların öhdəsindən daha rahat gəlməyimizə bizə kömək edə bilər və bizi daha da böyük-böyük problem və sıxıntılar yaşamağa qoymaz. Belə ki, bu haqda bir neçə məsələ istəyirik inşallah nəzərinizə çatdıraq. Birinci məsələ bundan ibarətdir. Həyatda olan sıxıntı və problemlərlə bağlı. İnsan gərək həyatının bir parçası olaraq bu sıxıntı və problemləri qəbul eləyə. Yəni, bu dünyanın, həyatın bir önəmli, belə deyək ki, hissələrindən biridir. İnsan övladı həyatda fərqli formalarda insanlar sıxıntı və problemlərlə üzləşərlər. Biz bunu həyatın bir reallığı olaraq qəbullanaq. Qəbul eləyə bilsək, ilk addımda biz, belə deyək ki, problem və sıxıntılara qarşı daha da güclü ola bilərik. Əziz Peyğəmbərimizdən gözəl bir hədis var, buyurur ki, Peyğəmbər salavatullah buyurur, deyir, ey insan övladı, dünyada yaranmamış bir şeyi, dünyada olmayan bir şeyi sən tələb etsən, onun üçün çox, belə deyək ki, enerjini sərf etsən, sən nəticə itibarilə sən çox narahat yaşayarsan dünyada. Dünyada yaranmayan bir şeyi tələb etmə. Peyğəmbərimizdən soruşurlar, ya Peyğəmbər, nədir ki o dünyada yaranmayıb və insanlar onun arxasıncadılar və onu əldə etmək üçün çox çalışarlar? Peyğəmbərimiz cavabında buyurur, dünyada rahatlıq və heç bir sıxıntısız və problemsiz bir həyat. Buyurur, dünyada bu şey yoxdur və siz nə qədər ki bunun arxasından getsəniz, bir o qədər özünüzün aramlığınızı bir-birinə vurarsınız. Çünki gözləntiniz budur ki, həyatınız bu cür olsun, sıxıntısız, problemsiz olsun, bu olmayacaq. Olmadığı təqdirdə isə siz daha da böyük sıxıntı və problemlər yaşayacaqsınız. Deməli gərək, insan həyatının bir hissəsi olaraq bunu qəbul etsin. Çünki müxtəlif formalarda bunun baş verməsi qaçınılmazdır. Başqa bir hədisimizdə Peyğəmbər, gözəl bir hədisində yenə insanlara xitab eləyərək belə buyurur ki, ey insan övladı, dünya dediyimiz yer yalnız xoş günlərdən, aram günlərdən, rahatçılıqdan ibarət deyil. Bu dünya həm də çətinlik, qəmli və qüssəli günlərdən də ibarətdir. Və arxasında gözəl bir nöqtəyə də işarə eləyir. Buyur, əgər siz dünyanı bu cür qəbullansanız, dünyanı bu cür görsəniz ki, dünya xoş günlərdən və acı günlərdən ibarətdir, buyur, həyatı özünüz üçün daha da rahatladarsınız. Xoş günlərində çox qürrələnməzsiniz, çox təkəbürlənməzsiniz, qəmli günlərinizi də rahat addada bilərsiniz. Çətin, sıxıntılı günlərinizin də öhdəsindən rahat gələ bilərsiniz. Deməli, bu bizim problemlər və sıxıntılarla bağlı edə biləcəyimiz birinci və ən önəmli məsələlərdəndir. Belə ki, həyatımızın bir parçası olaraq bunları qəbul edək. Bu birinci nöqtə, birinci məsələ. İkinci məsələ problem və həyatda olan sıxıntılarla bağlı bundan ibarətdir ki, həyatımıza baxaq və qarşımızda olan sıxıntı problemləri biraz gözdən keçirək. Sizə elə gəlmirmi ki, biz bəzən həyatımızda olan sıxıntılara və problemlərə həddindən çox dəyər veririk, həddindən çox böyüdürük məsələni.
o həddində böyüdürük ki problemləri, o böyütməyimiz bizə iki bərabər acı yaşadır. Böyütməyimiz bizə iki bərabər həyatı insanların gözündə daha da çətinləşdirir. Biz əgər öz həyatımızın əvvəlinə qayıtsaq, bir 5 il bundan qabağa qayıtsaq, 5 il bundan qabaq mütləq insanların yenə həyatında müxtəlif növ problemlər olması və olması mümkündür. Qayıdın bir anlıq o problemlərə, sıxıntılarınıza baxın. Görün, həmin məqamda nə qədər onun üçün əzab çəkdiniz, nə qədər narahat oldunuz və bir də indiki zamanınıza baxın. O acı çəkmələrinizi gözdən keçirsəniz, əlbəttə bəzi problemlər bu cür, bəzi problemlərə aiddir ki bu məsələ, onları gözdən keçirsəniz, bəzi hallarda insan öz-özünə sual verər ki, axı dəyərdimi mən ona o qədər əhəmiyyət verdim? Dəyərdimi ki, mən o problem, o sıxıntı üçün günlərlə məsəl üçün depressiyada oldum, böyük sıxıntılar keçirdim, ətrafımdan demək olar əlaqəmi kəsdim, çox acılı günlər keçirdim. Bəzi problemlər belə bu qəbildəndir ki, sən onlara qayıdıb baxsan, görərsən ki, onlar o qədər də dəyər veriləcək bir şey deyillər. Maraqlı bir məsələ var bu haqqında. Həyatda uğur qazanmış insanların həyatından bir qısa hadisəni qeyd edim burada. Bir nəfər həyatda uğur qazanmış insanlardan biri həyatının gündəliyini tutur və etdiyi işləri orada yazır, qeyd eləyir. Və bir dəfə bu artıq həyatda uğur qazandıqdan sonra qayıdır həmin gündəliyi gözdən keçirir. Və qeyd eləyir ki, baxırdım o gündəliyi vərəqlədikcə, gördüm ki, təqribən 3-cü, 4-cü sinifdə oxuduğum zaman atam mənim üçün gözəl bir qələm hədiyə etdi. Və mən ona çox sevirdim, ona çox bağlanmışdı və öz-özümə deyirdim, bu qələmdə bir şey olsa, mən çox narahat olaram, mən çox ağlayaram. Və bunu dostlarımdan, sinif yoldaşlarımdan gizlədirdim, çox qoruyurdum. Bir müddət sonra nəsə oldu, bu qələmim sındı və oturdum orada, qeyd etmişəm, oturub bunun üçün ağlamışam orada. Deyib vərəklədikcə, bir az sonra bir neçə il sonraya baxdım. 7-ci, 8-ci sinifdə oxuduğum zamana baxdım. Gördüm orada yazmışam ki, atam mənim üçün yeni bir velosiped alıb və mən onu çox sevirəm. Yəni, onu o qədər sevirəm ki, yenə onu qoruyuram və əgər ona bir şey olsa çox narahat olaram, çox inciyərəm. Və sonra baxıram ki, velosipedimə də nəsə də olur və mən çox narahatçılıq keçirirəm, yemək yemirəm, küsürəm evdəkilərə. Da acı bir elə dünya elə bilir həyat mənim üçün acı olur. Bir anlıqdır bu vərəklədiyim gündəliyimin bu hissələrinə baxdım. Gördüm ki, mən 3-cü sinifdə oxuduğum zaman o qələmə ki, o qədər əhəmiyyət dəyər vermişəm, 7-ci sinifə gəldiyim zaman o qələm mənim üçün o qədər dəyərli deyildi artıq. Və qələm üçün narahat olduğuma bugün bəzən özüm-özümə qayıdıb gülürdüm ki, bir qələm üçün insan bu qədər narahat olardımı? Və bu günlərdə o 7-ci, 8-ci sinifdə olan velosipedim üçün ki, günlərlə yemək yemədim, narahatçılıq keçirdim, bu günlərdə ona baxıb, qayıdıb onları gözdən keçirəndə öz-özümə bəzən etdiyim bu işlərə görə gülməyim gəlir ki, axı dəyərdimi bir velosiped üçün insan bu qədər acı çəksin. Bəli, bu hadisədən bu cür belə bir çıxarış etmək olar ki, insanlar da yaşadıqları həyatda bəzən problemlər, sıxıntıların var olması inkar olunmazdı. Amma diqqət eləmək lazımdır ki, problemlərə və sıxıntılar öz dəyərində gərək insan əhəmiyyət versin. Dəyərindən çox əhəmiyyət versən, bu səni daha da sıxıntıya salar. Bax, bəzi problemlərə gör, 5 ildən sonra bu şey sənin üçün yenə eyni vəziyyətdə sıxıntı yarada biləcək bir gücdə olacaqmı? Əgər bu cür deyilsə, o zaman bu gün özünü çox da acıya salma, öz psixologiyanı daha da çətinliyə salıb, daha da narahat olma. Əmin ol ki, bu problemlər müəyyən bir zaman çərçivəsindən sonra, müəyyən bir zamandan sonra hamısı aradan getmək məcburiyyətindədirlər. Zatən, həyatımızda olan bir çox problemlər də məhz bu qəbildəndir. Müəyyən bir zamandan sonra insan onu tamamilə unudur. Önəmli olan, yaşadığın zamanda öz psixologiyana, öz psixi sağlamlığına daha böyük zərbə vurmamağındır. Depressiya, düşmələr, bu kimi şeylər insan gərək mümkün qədər özündən uzaqlaşdıra. Problem və sıxıntılarla bağlı növbəti 3-cü məsələ bundan ibarətdir ki, həyatımıza baxaq və problemləri gözdən keçirək.
Əgər istəyirik onlara qarşı daha da güclü olaq, bax gör həyatda qarşılaşdığımız problem və sıxıntılar bizim ixtiyarımızla mı gəlib və yaxud da ki, bizim əlimizdədir, bizim kontrolumuzdadır mı ki, o olsun və yaxud olmasın. Yəni, insan həyatına baxsa görərsən, həyatda yaranan bəzi sıxıntı problemlər insan ümumiyyətlə kontrolundan kənarda bir şeylərdir. Nə mənim, nə sənin, nə də o birisinin gücü yoxdur ki, həyatda baş verən bəzi o problemlərə, sıxıntıların qarşısını alaq. Yəni, bizim kontrolumuzda olmayan işlər var, gələk bunu insanlar qəbul eləyək biz. Çox sadə bir misal desək bununla bağlı, yəqin özünüz də bunu müşahidə etmiş olarsınız. Koronavirus pandemiyası yarandığı zaman bir çox insanlarda ilkin mərhələdə normal olaraq çox böyük sıxıntılar yarandı. Çox böyük depressiyalar, çox böyük psixoloji problemlərə səbəb oldu bu məsələ. Amma bəzən insan məsələnin dərinliyinə getdiyin zaman, baxırsan, bu axı sənin kontrolunda olan bir şey deyil. Nə bunun gəlməsində sənin rolun var, nə də bunun getməsində sənin rolun var. Mən sadəcə olaraq bəzi şeyləri izləməklə kifayətlənməliyəm. Bir, ikincisi də ən azından belə məqamda daha da ziyanlı çıxmamaq üçün işin içindən öz ruhi və psixoloji sağlamlığımı qorumalıyam. Çünki zaten əlindən gələn bir şey yoxdur bunun həlli üçün. O isə özünün sağlamlığını qoruya bilərsən müəyyən vasitələrlə. Həzrət Əlinin gözəl bir hədisi var bu haqda. Öz yaxınlarından birinə bir hansısa bir müsibət, bir problem baş verdiyi zaman ona belə bir tövsiyə eləyir, ona belə bir söz buyurur ki, deyir nə bunun gəlməsi sənin əlindədir, nə bunun gəlməsi bu problemin, sıxıntının yaşanması sənə bağlıdır, sənlə başlamayıb, nə də bunun bitməsi sənin əlində deyil, nə də bu şey səndən bitəcək deyil. Yəni bu şeylər, bəzi məsələlər, bizə bağlı deyil sadəcə olaraq, bizim kontrolumuzdan kənarda olan problemlər və məsələlər var. Sağ olun, Allah amanında.